Kimi gül satır, kimi toyuq cücə. Tikinti malları təklif edən də var. Ancaq bu alış-veriş mağazada yox, piyada səkisində həyata keçirilir. Paytaxtın bəzi küçə və prospektlərində piyadaların yolu zəbt edilib. Sakinlər məcbur qalıb avtomobil yoluna çıxmalı olur. Bu halda isə onların həyatı üçün təhlükə yaranır. Əməkdaşımız İsmail Əmirli mövzunu araşdırıb. Paytaxt ərazisində insanların hərəkət üçün nəzərdə tutulan səkilər müxtəlif məqsədlərlə istismar edilir. Problem dəfələrlə işıqlandırılsa da aktuallığını itirmir. Elə götürək, Niyapıl dairəsi yaxınlığında Lütfüzadə 148 ünvanında zəbt olunan bu piyada səkisini. Bir müddət əvvəl ərazidə çəkiliş apardı və problem dərhal aradan qaldırıldı. Lakin qısa müddət sonra yenidən təkrarlandı. Necə deyərlər, köhnə hamam, köhnə taz. Çəkilişdən agah olan mağaza sahibləri maniyəni tez-tələsi aradan qaldırdılar. Görünən odur ki, problemin həlli hər gün ərazidə çəkiliş aparmaqdan keçir. Görün, burada keçə bilərsiniz, bir dənə keçir. Mən keçdim, deyə uşaq arabası ilə. İndi sürtülə-sürtülə toyuğa keçmək istəyir. Bunu bu formada satmaq sizə problemdir ki? Yerimiz dağıdır. Bax, arxada kifayət qədər yer var da. İstəyirik ki, bax, kamera vasitəsilə bu tamaşaçılara söz verin ki, buradan istifadə edən vətəndaşlara söz verin ki, bax bir də onu çıxardıb yolları kəsməyəsiniz. Eləməli. Piyadaların intensiv hərəkət elədiyi 8-ci mikrorayon bazarı adlanan ərazidə də vəziyyət eynidir. Ərazidə avtobus solağı da zəbt olunub. Bura isə başqa bir ünvan. Yasamal rayonu 20 yanvar metro stansiyasının yaxınlığıdır. Sizin də müşahidə etdiyiniz kimi obyekt sahibi piyadalar üçün nəzərdə tutulan səkiyə meyvə tərəvəz yığdığından piyadalar yoldan rahat şəkildə istifadə edə bilmir. Yol hərəkəti üzrə ekspert Elməddin Muradlı deyir ki, problemin kökü illər əvvələ dayanır. Bəzi icra nümayəndələri əksər piyada səkisini sənədləşdirərək satıb. Ümumilikdə bu məsələyə nəzarət zəifdir. Cərimələrlə çıxış yolu deyil. Mən dediyim kimi, cinayət məsuliyyəti var bu işə görə. Səkilərin zəbt olunması ilə bağlı cərimə 80 manatdan başlayır, 4000 manata qədər gedir. O 4000-liyi bəli, tətbiq eləmək hardasa effekt verə bilər. Amma axı biz buna niyə imkan yaratmalıyıq? Bugün artıq dünya şəhər salmada piyada yönlü şəhərə üstünlük verir. Yeri gəlmişkən statistika göstərir ki, son zamanlar piyada vurulması ilə nəticələnən yol nəqliyyat hadisələrinin çoxu səki problemi olan ərazilərdə qeydə alınıb. Təkcə elə bu fakt ciddi düşünməyə əsas verir. İsmail Əmirli, Pərviz Əliyev, ATV Xəbər.